Asan xidmət indeksi üzrə 2023-cü ilin qiymətləndirmə nəticələri açıqlanıb. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi tərəfindən dövlət xidmətlərinin qiymətləndirilməsi tapşırığının icrası ötən ildə davam etdirilib. Ümumilikdə 438 xidmət qiymətləndirilib. Asan xidmət indeksi üzrə qiymətləndirmə ilə bağlı qısa təqdimat keçirilib və nəticələr açıqlanıb. Əsas məqsəd bütün dövlət xidmətlərinin təkmilləşdirilməsi, vətəndaşlarımız üçün onun daha əl çatan, şəffaf və operativ həyata keçirilməsini təmin etməkdən ibarətdir və hər il dövlət orqanları, mərkəzi icra hakimiyyəti orqanları, yerli icra hakimiyyəti orqanları və dövlət şirkətlərinin xidmətləri qiymətləndirilərək xidmətlərimizdə olan çatışmazlıqların, boşluqların müəyyən edilməsi və onların təkmilləşdirilməsi istiqamətində hesabatlar hazırlanır.